bu ölkədə baxın, bu qədər elmi, intellektual, mədəni potensialı olan bu ölkədə 8 nəfər oyuncaq çıxardıblar ortaya və seçki adı ilə bir məsləkə keçirdirlər. Hansı seçkidən söhbət gedə bilər? Azərbaycanda millətin seçki hüququn, seçki haqqın Əliyevlər, o cümlədən İlham Əliyev mənimsəyib, Azərbaycan konstitusiyasına görə xalqın seçki hüququnun əlindən alınması Azərbaycan xalqına qarşı törədilmiş ən böyük cinayətdir.